Salam size 11.967 artikullu salfet elcey hakkında məlumat vermək istəyirəm. Bunun tərkibi mikrovalaknodandır. Görürsünüz, mikrofibra elcəklərdir. Bunun iki tərəfi də istifadə oluna bilər. Təmizlik üçündür. Bir tərəfi belə şotka tipidir. Amma yumşaq elastik mikrofibradandır. Deməli, başqa şirkətlər var ki, adını çəkmirəm. Onlar belə salfetləri istehsal eləyib çox baha qiymətə. Yəni bizim salfetlərin qiymətinin 5-6 qatı qiymətinə satırlar. Amma bizim şirkətdə olan bu salfet hamının cibinə uyğun bir qiymətədir. Yəni hər qatalıq qiymət düzü dəyişilir, amma çox gözəl sərf eləyən bir qiymətədir. Hamımızın bunu almaq məsləhət bilirəm. Çünki indi gigiyenik qaydalara riayət etmək üçün bizə antibakterial vasitələr lazımdır və bu salfet özü antibakterial effektə malikdir ki, görürsünüz, ələ taxırsınız, necə istəyirsiniz, elə də istifadə edirsiniz. Belə rezini, görürsünüz burada rezini, mən indi bir əldən taxdım, ona görə taxa bilmədim. Çox dardı, niyə dardı? Əldən sürüşüb düşməsin. Ona görədir. Fabriz şirkətinin antiseptik vasitələrindən, səthəli təmizləmək üçün vasitələrdən istifadə etdikdə də bu əlcəkdən istifadə edə bilərsiniz. Uğurlar.